Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. V sallallahu ala Muhammedin ve alihi't-tahirin. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Dəyərlə və hörmətli dinləyiciləri Səyyefə İscezadiyə təlimlərinin 3-cü hissəsində salamlayıram. Keçən səs yazısında qeyd etdik ki, İmam Səccad əleyhissalam mövcud olan dövrünün şəraitinə görə xalis İslam təlimlərini dua qalıbində öz dövrünün insanlarına və gələcək nəsillərə ərmağan qoymuşdu. Ancaq belə başa düşülməməlidir ki, dua yalnız bir vasitə olaraq istifadə edilib. Dua kamil insanların həyatlarının ayrılmaz bir hissəsidir. O cümlədən bu baxımdan biz duanı və duaları digər məsumlardan da nəql edildiyini və onların həyatının ayrılmaz bir hissəsi olduğunu görərik. Məsumlar kamil insan olmaqlarına baxmayaraq heç vaxt Allahla mənəvi rabitəni, duanı tərk etməyiblər. Belə olan halda biz naqis insanların bu əmələ nə qədər ehtiyaclı olduğumuz aşkar olur. Allah Teala Qurani-Kərimin Furqan surəsinin 77-ci ayəsində belə buyurur. Bismillahir-Rahmanir-Rahim. Kul ma ya'bə bikum rabbi lawlā du'āukum. Doğrudur bu ayə müşriklərə, kafirlərə xitabən gələn ayət ayənin mənası budur ki əgər denən əgər sizin duanız olmasaydı Allah sizə əytina etməzdi. Bu ayəndən başa düşülən və istifadə olunan mətləb budur ki insan əgər Allahın əytinasını, Allahın diqqətini, nəzərini Qazanmaq istəyirsə əsas yollardan biri duadır. Allah qarşısında insan öz acizliyini nümayiş etdirməsidir. Baxmayaraq ki bu ayə bayaq qeyd etdiyim kimi ayənin muxatəbələri kafirlərdir, müşriklərdir. Ancaq bu məsələni istifadə etmək olar ki, Allah təala kafirlərə hətta dualarına görə etina eləyirsə, Allaha bəndəlik eliyən, Allahın mömin bəndələrinə duaya görə nə qədər əytina və diqqət göstərər. Dua Allahdan hacət istəmək və onunla danışmaqdır. Dua insanın öz acizliyini nümayiş etdirməsi və Allaha olan ehtiyacını göstərməsidir. Belə olan halda insan bunu dərk etdiyi halda insanı Hərəkətə vadar edilən bir amilə çevrilir, dua və kamala tərəf inkişaf etməyə başlayır. Duaya qarşı baxışımız belə olmalıdır. İlahi övliyalar Allahın və qala rabbukum ud'uuni və Rəbbiniz buyurur ki, məni çağırın ayəsinə ömürləri boyu əməl edən şəxsiyyətlər olublar və onlar duanın qəbul olub-olmamasına bir o qədər də diqqət yetirməyiblər. Əlbəttə bu barədə də bəzi məsələlərə toxunacaq. Onlar yalnız Allahın bu çağırışını dəyərli sayıb və Allahla ünsiyyəti fürsət və qənimət bilib, daim Allahla dua vasitəsindən, razı niyaz vasitəsindən, münacat vasitəsindən Allahla daim ünsiyyətdə olublar və öz e, Allah'a olan ehtiyaclarını, Allah'a olan bağlılıqlarını dua vasitəsilə nümayiş etdiriblər və bu ə, hər bir insanın fitrətində yatan bir hissdir, bir duyğudur, bir fitri məsələdir. Sadəcə bəzi insanlarda bu hiss və bu ehtiyac gizli şəkildə olur və müəyyən bir çətinliklər baş verən zaman o ehtiyac və o hiss daha da aşkar olur və Allahı olan ehtiyacı dərk eləyir. Mömin insanlarda isə, imanlı insanlarda isə bu hiss gizli deyil və yalnız ehtiyac halında deyil, daim Allahla ünsiyyətdə olmağa çalışırlar. Peyğəmbər Əkrəməndən nəql olunan bir hədisdə o həzrət buyurur: "Əddu'u ummuh kulli ibadəh." Dua ibadətin məqsədidir. Quran və İslam mədəniyyətində dua imanlı şəxslərin həyatının lazımlı məsələlərindən hesab olunur və duadan üz döndərmək, duaya qarşı təkəbbürlü etmək insan şəxsiyyətinin tənəzzülünə və ilahi rəhmətdən məhrum olmağa səbəb olar. Ancaq duaya qarşı insanlarda 2 növ bağış var. Bəzi insanlar duanı yalnız vasitə olaraq görürlər. Belə ki, hər hansı bir çətinlik onlara üz verəndə, hər hansı bir hacətləri olanda duaya üz tuturlar. Allah dərqahında əllərini açıb Allahdan hacətlərini istəyirlər. Qəbul olsa artıq duadan əl çəkirlər və qəbul olmasa naümid olurlar və bir növ ə Allaha qarşı küfr eləyirlər. Bəzi insanlar isə belə deyil. Duanı həyatlarının o lazımlı bir hissəsi bilirlər və duaları qəbul olan zaman Allaha şükr edirlər və duaları qəbul olmasa yenə də bunu Allahla rabitəni ən böyük ehtiyacları bilirlər və bu e, duanın qəbul olmamasında, təxir olunmasında hər hansı bir məsləhətin olduğunu bilirlər. Mən bu yerdə qısa olaraq e, duaların qəbul olunmaması ilə bağlı bir neçə məsələyə toxunmaq istəyirəm. Hacetlər bəzən qəbul olur, buna görə Allaha görə şükr eləyək. Bəzən isə Və ya yan səbəblərə görə bizim dualarımız qəbul olmur. Bunun bir neçə səbəbi ola bilər. Biri budur ki, istədiyimiz hər hansı bir şey bizim məsləhətimizə deyil. Bu Quran ayələrində də dəfələrlə öz təsdiqini tapıb ki, Allah Taala çox şeyi bilir və biz bilmirik. Auzu billahi minəşşeytanərcəmim. Əsəən Təhibu şeyen və huva şerrul lakum. Bəqərə surəsində olan bu ayədə Allah təala buyurur ki, çox şeylər var ki, onları sevirsiz, halbuki o sizin zərərinizədir, həmin şey sizin üçün şərdir. Və ya bunun əksi, bəzən çox şeyi bəyənmirik, halbuki o bizim xeyrimizədir. Allah bilir, biz isə bilmirik. Bəzi e, duanın qəbul olmama Səbəblərindən biri budur ki, onun gecikməsi bizim məsləhətimizədir. Allah Taala bizim hacətimizi qəbul eləyir, ancaq hacət e, təxirlə. Bunun da özünə görə bir məsləhətləri var. Yenə Allahın bilməyinə və bizim bilməməyimizə qayıdır. Və üçüncü səbəb isə e, bizim günahlarımız səbəb olar ki, bizim dualarımız qəbul olmur. Buna da Komel duasında işarə olunub. O duada oxuyuruq ki, ilahi günahlarımı, həbs edən dualarımı, həbs edən günahlarımı bağışla. Bu da növbəti bir səbəb ola bilər. Bəzən özümüzdə də gərək bu səbəbləri axtaraq. Ancaq bununla yanaşı gərək dərk eləyək, buna qəlbən inanaq ki, Allah kəramətlidir, Allah səxavətlidir. Bu dünyada təsəvvür elədiyiniz ən kəramətli şəxsi, ən səxavətli insanı yaradan odur. Təsəvvür eləyin onun özü necə kəramətli və səxavətlidir. Ona görə ağlımıza gəlməməli ki, bizi əli boş qaytarır. Bizim dualarımız qəbul olmasa da əvəzində bir şey vermir. Düzdür, bizim məsləhətimizə deyil ya, məsləhət gecikmədədir. Ancaq Allah Təala Bunun əvəzində biz ki, Allah dərgahına üz tutmuşuq, bunun nəticəsində bəzən bizdən hər hansı bir bəlanı uzaqlaşdırır. Düzdür, duamız qəbul olmur, ancaq əvəzində hər hansı bir bəlanı bizdən uzaqlaşdırır. Bunu da ucuz sanmamalıyıq. Bu da çox böyük Allahın nemətlərindəndir. Özümüzdən, yaxınlarımızdan, evladlarımızdan bəlanı uzaqlaşdırır və ya bizim günahlarımızı bağışdırır. Dualarımız qəbul olmasa da Allah Tala bunun əvəzində bizim günahlarımızı bağışdırır və bərzəx alamında bizim dərəcəmizi, bizim məqamımızı ucaldır. Ki həmin bərzəx aləmi səyfe səcdədiə təalimlərinə əsasən uraq qaranlıqdır, qorxuludur və Allah dərəcəsinə sadəcə üz tutmaq səbəb olar ki, Allah Tala bərzəx aləmində bizə yardım olsun. Ancaq hər bir halda dua bizim rahatlıq mənbəyimiz olmalıdır. Munacatların birində oxuyuruq: "Fi munacatika ruhi və rahati. İlahi sənlə munacat etməkdə, sənlə razı niyaz etməkdə, sənə dua etməkdə mənim rahatlığım" ə e, yatıbdı. Ona görə duadan heç vaxt əl çəkməməli, duaya baxışımızı daha da dərinləşdirməliyik. Yalnız vasitə kimi deyil, bir hədəf unvanında baxmalıyıq duaya. Və sözümü bu əhəmiyyətli məsələ ilə yekunlaşdırmaq istəyirəm. Duaya bu baxışımız da olmalıdır. Xüsusən məsumlardan bizə nəql olunan duaya onda daha çox duadan ziyaretnamələrdən istifadə eləyə bilərik. Bəzən dualarda hədislərdən daha uca mariflər yatıbdı. Bunun səbəbi budur ki, bəzən hər hansı bir insanlar gəlirlər, məsumlardan bir söz soruşurlar. Məsumlar isə onların ağıl səviyyəsinə, düşüncə səviyyəsinə görə onlara cavab verirlər. Ancaq duada onların danışdığı şəxs onların muxatəbi ilmi sonsuz olan Allah təbarak və təal idi. Ona görə bəzən dualarda elə bir mənərlərə toxunulur ki, onu hədislərdə tapmaq olmaz. Dualara və məsumların duasına və bizim mövzumuz olan Səyfi Səddadiyə və onun mənərlərinə bu tərzdə yanaşmalıyıq. Bu baxışla baxmalıyıq. Allah Təala bizi həmişə özü ilə münacat edənlərdən, özünü ona ehtiyaclı bilənlərdən qərar versin. Allah Təala ağibət və axirətimizi xeyirli eləsin və bizi bir göz qırpımı belə öz başımıza buraxmasın. Assalamu aleykum və rahmetullah və bərəkətu